93'ten ölenin 2007'de statüsü götürülür. Ele şey ola. Ele şey olar mı? Kanalımıza müraciət edən şəhid anası Manya Nəcəfova bildirir ki, oğlu Yahya Nəcəfov 1993-cü ildə Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. Lakin ona verilən şəhidli statusu 2007-ci ildə götürülüb. Ana kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək, oğlunun vətən yolunda canını fəda etdiyini və bu statusun oğlunun haqqı olduğunu qeyd edərək, yenidən ona qaytarılmasını xahiş edir. Bax, bunun üçü də beləsinə mənim oğlumdan barabar ölüb gəlibdir. Bir gündə gəlib, bir gündə basırıblar, heç icazə vermədilər, açıq meydimizi də görək hələ. Bir nədir, nədir ölüb, balamın üzünü də görə bilmədim. İndi bunun üçü də bir yerdə ölüb. Nədəndir ki, bunlar şəhid gedir, mənim balama şəhid deyadır. Verilirdi, indi statüs silinir. Bu nədən ola bilər? Hər yada gedirəm, hamısı məndən rüşvət istəyir. Apresiya məhkəməsi dedi, xalı, sənin statusun yerindədir, səni heç kim silə bilməz. Dedim ki, bir qərar verəlim. Dedim, nə qərar verim, sən şəhid ailəsən. Gəldim bankamata, bankamat dünürlüyü dağıtdı ki, sən 2007-dən sənin statusun götürür. Niyə götürürsün ki bu? Hamısı mənimlə pul istəyir, rüşvət istəyir, mənim də pulum yoxdur. Əgər mənim sənətləri verirlər, apresiya məhkəmədir silə, icranı kağızını gizlətdi vermədi. Hariyə gedirəm, hamısı mənimlə pul istəyir. Pulumu, deyir get filan kəsə deyilə, mən bir belə verib düzəltdirmişəm, sən də, mənim də pulum yoxdur, pensiyaya baxmış adamam, şəkər xəstəsiyim, mən haraya getməliyəm, o pulu hardan almışam. Əgər mənim oğlum şəhid deyilsə, buradan mən oğlumu çıxardıb, başqa yerə aparıb basdıracaq. Mən xaş edirəm, çox xaş edirəm. Prezidentimiz, səndən çox-çox xaş edirəm, 8 nəvə göndərmişəm əskərliyə, 4 oğul göndərmişəm, xabiri də veterandır. Xaş edirəm, mənim bu işimə dərindən baxasa, mənim yollarda da xəstə adama, mənim yaşadığım evi gəlsinlər, yoxlasınlar. Nətəri, bir belə şəhidin içində bu üçü bir gəlibdir, mənim balamın statusu niyə götürürsün?